Müğənni Əli Kiram Bayramovun oğlu Qalib atasından şikayetlənib. Xəzər axşamı proqramında qonaq olan ifaçı atasının tərs olduğunu, toylarda ona oxumaq üçün şərait yaratmadığını etiraf edib. Atam tərs adamdır. Məsələn, hərdən bir yerdə toylara düşürük. Mənə yer vermir. Məndən əvvəl girir. Bayramov isə oğluna zarafat yana, axşam evə getməyəcəksən bala, deyə irad tutub. Verilişdə qonaq olan meyxanaçı Orxan Lökbatanlı isə Əli Kiram Bayramovun məclisi idarə etmək üçün bu addım atdığını bildirib. Qalib, bu söhbətlərdən sonra evə taksi ilə getməli olacaqsan. İstəyirsən, gedək bizdə qal. Əli Kiram müəllim professional adamdır. Harda nə oxumaq lazımdır, bilir. O bizdən böyükdür, sənətkardır. Oxumağı hər adam bacara bilər, amma məclisi idarə etmək çox çətindir. Mən dəfələrlə onunla birgə el şənliklərində olmuşam, bunu görmüşəm.